Osmanlı İmperiyası tarixində əhəmiyyətli rol oynamış hərbiçi və siyasi xadim Ənvər Paşa, İttihad və Tərəqqi Cəmiyyətinin öndərlərindən biri olaraq 1913-cü ildə Babi Ali Baskını adı verilən hərbi çevrilişlə bu partiyanın iqtidara gəlməsinə nail olmuşdur. 1914-cü ildəki Almaniya ilə hərbi ittifaqın Osmanlı dövlətinin 1-ci dünya müharibəsinə daxil olmasını təşəbbüskarlarından biri olmuşdur. Müharibə illərində hərbi nazir vəzifəsini yerinə yetirmişdir. 2-ci Rusiya inqilabı hərbi qüvvəsi olmayan Azərləri çətin vəziyyətə salmışdı. Hər şeyə yenidən başlamaq lazım gəldi. Azərbaycanlılara kömək etmək, xalqı qan qadadan, daşnaq və parşivik zülmündən xilas etmək, bu bəladan, faciədən qurtarmaq üçün Türkiyə hökumətinin hərbi naziri Ənvər Paşa Qafqaz İslam ordusu yaradılmasını məsləhət bilir. Odur ki, ilk öncə Ögey qardaşı General Nuru Paşanı təlimatlandırır. Ənvər Paşanın əsas məqsədi Türkiyə nizami qoşunlarının köməyi ilə Təbrizdən Dağıstana, Tehrandan Türkistana qədər olan bütün əraziləri nəzarət altına almaq, onları yadilli işğalçıların əlindən qoparmaq, imkan daxilində bu yerlərdə milli hökumətin yaradılması üçün ictimai-siyasi zəminə nail olmaqdan ibarət idi. Odur ki, Nuru Paşa 1918-ci ilin aprelin 8-də öz ordusu ilə Azərbaycana yola düşür. May ayının 25-də Gəncəyə çatır. Tezliklə fəaliyyətə başlayır. 18-ci ilin iyunun Batumidə istiqlaliyyətin yenicə elan edən Azərbaycan hökumətinin nümayəndələri Məmməd Əmin Rəsulzadə, Xarici İşlər Naziri Məmməd Həsən Hacinski və Osmanlı hökuməti tərəfindən Ədliyyə Naziri Xəlil bəy, 3-cü ordunun komandiri Vəhib Paşa və imzalanan yardım müqaviləsinə görə 5-ci Qafqaz diviziyası Gümrük və Qazax istiqamətində Azərbaycana yardım etmək üçün hərəkətə keçilir. Bu qüvvələr iki qrup halında Qazaxa gəlir. Osmanlı ordusu Cəlaloğlu Sadaqlı Osmanlı dövləti Azərbaycanlıları tamamilə məhv olmaqdan qurtarır. 1918-ci ilin sentyabrın 15-də Osmanlı dövlətinin orduları Azərbaycanın mövcud əskəri könüllü dəstələri ilə birlikdə Bakını erməni-rus əskərlərindən azad edir və tarixi əhəmiyyətə malik olan bu hadisə Azərbaycan xalqının xatirəsində heç bir zaman çıxmayacaq və silinməyəcəkdir.